الله أعبد مخلصا له ديني. بسم الله والحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. Sesim geldi kardeşler. Deməli, Əhl-i Sünnə və Cəmaatın növbəti mənhəci demişdi ki, sələf salihin fəhminə qayıtmaq, kitab və sünnənin dəlillərinin fəhmində, başa düşməsində sələf salihin fəhminə qayıtmaqdır. Niyə görə onların fəhminə qayıtmalıyıq? İzah olundu ki, çünki onlar Allah və Rasulunun muradını daha yaxşı bilirlər və Quran onlara nazil olub, onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin əlində tərbiyə görüblər, böyüyüblər və onun bütün xəbərlərini, sözlərini və hallarına münazim olublar və ərəb dilində də, hansı ki o dildə Quran nazil olub, o dildə ən fəsih insanlardır. Və Allah subhanahu wa ta'ala öz kitabında onlara səna edir və Peyğəmbər sallallahu əleyhi və səlləm onların xeyirli olmasına və hamısının hər kəsdən əfsal olmasına şahidlik gətirir və onlardan sonra gələnlərə də qiyamət günü vacibdir ki, onların arxası ilə geçsin, onların hidayəti ilə hidayətlənsin və onların mənhəci üzərində olsun. Və bu buna aid çoxlu dəlillər zikr etdik, bir neçə dəlillər zikr etdik. Və Qurandan dəlillər zikr etdik. Və Allah subhanahu taala deyir ki, buyurur ki, "Və men yuşaqqiqir rasulə min ba'di ma tabayyana lehul huda və yəttəbi ghayra sabilil mu'minina nuwallihi ma tawalla və nuslihi cehennem və sa'at masira." Kim özünə haqq bəyan olduqdan sonra peyğəmbərə zidd gedərsə və möminlərdən qeyrisinin yoluna tabe olarsa, onu cəhənnəm onu həmin yola yönəldərik və cəhənnəmə vasil edərik. Və dedi ki, burada möminlərdən məqsəd sahabilərdir. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisində vardı olduğu kimi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ümmətim 73 qola bölünəcək, hamısı cəhənnəmdədir. Birindən başqa deyirlər ki, ya Rasulallah, onlar kimdir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim mən və mənim sahabələrim onun üzərindədirsə, onun üzərində olanlar. Və İbn Teymiyyə rahmehullah buyurur ki, yəni Peyğəmbər Allah subhanahu və ta'ala Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrinə və onlara yaxşı işlərdə tabi olanlara şahidlik gətirir. Onların yəni imanlı olduğuna şahidlik gətirir və bu da bilinir ki, yəni ayədən məqsəd əsas kimlərdir? Sahabələrdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, "Xeyrun nəsu qarni, insanların ən xeyirlisi mənim dövrümdür." Tümmellezine yalunahum, tümmellezine yalunahum. Sonra onların arxasında gələnlər və sonra onların arxasında gələnlər. İbn-i Qeyyim bu hədisə şərh edərək buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verir ki, ən xeyirli dövr onun dövrüdür mütləq olaraq. Və bu da onların bütün xeyir bablarında önə keçirtməyi gərəkdirir. Əks təqdirdə deyir, onlar bəzi şeylərdə xeyirli olsaydılar, mütləq olaraq xeyirli, ən xeyirli nəsil və ən xeyirli dövr olmazdılar. Əgər onlardan birisi xata edib və başqaları da düzgün fətva verməsəydi və düzgünlük onlardan sonra gələnlərdə olsaydı, və onlar xata etsəydilər, bu onu gərəkdirir ki, onlar bu tərəfdən xata, bu tərəfdən, həmin o xata olan məsələ tərəfdən düzgün deyillər. Çünki, yəni, haqqa və düzgünlüyə özündə əhatə edən bir tayfa xatada olan tayfadan daha övlədir, daha xeyirlidir. Yəni, bu da bizə onu bildirir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deməsi ki, yəni, ən xeyirli dövr mənim dövrümdür. Yəni, bütün məsələlərdə mütləq olaraq, yəni, etiqad edirik ki, onlar hər kəsdən xeyirlidir və bütün məsələlərdə onları önə keçirtməliyik. Əgər hər hansı bir məsələdə onlar düzdürsə, başqaları düzdürsə,
Bu o demək deyil ki, onlar nə deyir? Xeyirli deyirlər. Bu da hədisə Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisinə, Peyğəmbər sallallahu əleyhi və səlləmin sözünə ziddir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mənim və mənim rəşidi xalifələrimin, hidayət xalifələrinin yolundan tutunun, onlara azı dişlərinizlə yapışın və dində yeniliklərdən çəkinin. Hər yenilik bidətdir və hər bidətdə zəlalətdir. İbn Qayyim rahmehullah buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm öz sünnəsi, Rəşidi xəlifələrin sünnəsini öz sünnəsi ilə bir tutur və öz sünnəsinə tabi olmağı əmr etdiyi kimi onların sünnəsinə də tabi olmağı əmr edir. Hətta deyir ki, onlara azı dişlərinizdə tutunun və bu da onların ümmətə fitva verib sünnə etdiyi bütün şeylərdə aiddir. Hətta Peyğəmbərdən bu barədə dəlil olmasa belə. Aydındır məsələ. Məsələ aydın Bəli, oldu da. Tamam. aydındır. Tamam. Deməli bu sələf salihin fəhminə qayıtmaq idi ki, əhli sünnə və cəmaa başqalarından fərqlənir ki, onlar sələf salihin fəhminə qayıdırlar. Çünki onlar ən xeyirlidirlər və onların fəhminə qayıtmaq lazımdır. Növbəti məsələ bir şey barəsində hökm vermədən əvvəl o məsələdə olan bütün dəlilləri cəm etmək. Bu da necə olur? Bir məsələyə, bir şey barədə hökm verməmişdən qabaq əhli sünnə və cəmaa Quranın hamısına qayıdır, sünnənin hamısına qayıdır. Ki, yəni kitabı bir-birinə vurmasın, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm bundan çəkindirib. Və buna da misal olaraq vəd və vəid dəlillərini cəm etməkdir. Şəfaət hədislərinin arasını cəm etməkdir. Və ixlas kəlməsinin fəziləti barəsində gələn dəlilləri cəm etməkdir. Və onun şərtləri barəsində gələn dəlilləri cəm etməkdir. Yəni, Quranda vəd və vəid dəlilləri var, vəd dəlilləri və hədə dəlilləri var. Yəni, Allah Subhanahu Taala'nın kitabında və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsində çoxlu ayə və hədislər gəlib ki, hansı ki dəlalət edir ki, Allah Subhanahu Taala ona iman gətirənlərə, ona itaat edənlərə çoxlu əcir verəcək. Və Allah Subhanahu Taala onlara ağacları altından axan cənnətlər vəd edib, onlara cürbəcür nemətlər və günahların bağışlanmasını vəd edib, böyük şirkdən başqa və həmin günahları yaxşılıqlarla əvəz edəcəyini deyib. Və bu dəlillərə də misal olaraq Allah Subhanahu Taala buyurur ki: "Kul ya ibadiyyəllezine əsrafu alə enfusihim la taqnatu min rahmetillah. İnnallaha yaghfiruz-zunuba cəmiə'a innehu huvəl-gafurur-rahim." De ki, ey özlərinə zülmedən qullarım, Allahın rəhmətindən ümid üzməyin. Həqiqətən Allah bütün günahları bağışlayır. O qafur və rəhimdir. Zümer surəsinin 53-cü ayəsi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Zər Ğifari radiyallahu anhu buyurur ki, Mə min abdin qalə lə iləhə illallah. Hər hansı bir qul lə iləhə illallah deyərsə, sümmə mətə alə zəlkə illə dəxələl cənnə. Sonra bunun üzərində ölərsə, o mütləq cənnətə girər. Və bu dəlillərə vəd dəlilləri deyilir. Və eləcə də kitab və sünnədə kitabda çoxlu ayələr gəlib və sünnədə də çoxlu hədislər gəlib ki, həmin dəlillər Allah Subhanahu Taala'ya asi olana, günahlar işləyənə, küfürlər edənə Allah Subhanahu Taala tərəfindən şiddətli əzab və cəhənnəmdə əbədi qalacağı və böyük günahlarının cəhənnəmə girəsi, yəni fisq, asilər və böyük günah əhlinin cəhənnəmdə əbədi qalması, onların küfrlə, fisqlə, zəlalətlə vəsf etməsi kimi dəlillər varid olub. Və bu dəlillərə də Allah Subhanahu və Taala'nın bu sözü aid deyir ki, Allah Taala buyurur ki: "Vəmən yəqtul müminən mütəammidən fəcəzəuhu cəhənnəm xalidən fiha və qədəballahu əleyhi və lə'anəhu və əddə ləhu əzaban azima." Allah Teala buyurur ki, kim bir mümini bilərəkdən öldürərsə, yəni bu ayələr kimlərə varid olub? Yəni fisq asili və böyük günah sahiblərinə. Yəni onlara fisq asili və böyük günah sahiblərinə, onlara Allahın şiddətli əzab verəcəyi və cəhənnəmdə əbədi qalacağı, onları küfrlə, fisqlə, zəlalətlə vəsf edəcəyi barədə dəlillər varid olub.
Məsəl üçün bu ayə Allah Teala buyurur ki, kim mömini bilərəkdən öldürərsə onun cəzası cəhənnəmdir, orada qalacaq. Allah ona qəzəblənib, ona lənət eləyib və ona böyük əzab hazırlayıb. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, müsəlmanı söymək fasiqlikdir və onu öldürmək küfürdür. Bu dəlillərə hansı dəlillər deyilir? Hədə dəlilləri deyilir. İnsanlar bu dəlillərdə üç qismə bölünürlər. Yəni bir qisim murciyədir. Bunlar yalnız, yəni vəd dəlillərini götürürlər. Cəm eləmirlər. Bu vəd və vəid dəlillərinin arasını cəm eləmirlər. Bunlar yalnız vəd dəlillərini götürürlər. Hədə dəlillərini tərk edirlər və deyirlər ki, bütün günahlar şirkdən başqa olan bütün günahlar bağışlanır. İmanla yanaşı heç bir asilik zərər vermir. Necə ki, küfürlə yanaşı heç bir itaət fayda vermədiyi kimi. Onlar da bu babda niyə görə azıblar? Allaha tək ümidlə ibadət etdiklərinə görə və qorxu tərəfini ihmal elədiklərinə görə. Yəni, dəlillərin bir tərəfini götürüb, bir tərəfini tərk elədiklərinə görə. Və vəidiyyələr, xavaric və mötəzillərdən olan vəidiyyələr deyəndə xavaric və mötəzillər nəzərdə tutulur. Vəidiyyə deyilir ki, onlar çünki hədə dəlillərinə götürdüklərinə görə, onlar da yalnız yəni vəd və vəid dəlillərini götürürlər və o hədə dəlillərində həddi aşırlar və deyirlər ki, mütləqdir ki, Allah Taala öz vədini və hədəsini yerinə yetirsin. Allah Teala onlardan heç birinə muxalif ola bilməz. Mütləq Allah yerinə yetirməlidir. Onların da bu babda zəlalətə uğramasının səbəbi odur ki, Allaha bir tək qorxu ilə ibadət edirlər və ümid tərəfini ihmal edirlər. Səhlənkar yanaşırlar. Əhl-i sünnə isə bu məsələdə murciyalarla vəhdiyyələrin arasındadırlar. Hansı ki, xavariz və mötəzlərdə olar. Onlar əhl-i sünnə və cəmaa həm vəd dəlillərini götürür, həm də hədə dəlillərini götürür və ümid və qorxunun arasını cəm edirlər. Hədə dəlillərində səhlənkarlıq etmirlər murciələr kimi, xalis murciələr kimi, hansı ki deyirlər ki, imanla yanaşı heç bir günah zərər vermir və xavariz və mötəzələr kimi də hədə dəlillərində həddi aşmırlar. Necə ki deyirlər ki, yəni Əhl-i sünnə deyir ki, Allah subhanahu teala günahkarı bağışlaya bilər və böyük sahibini də, böyük günah sahibini də cəhənnəmdən çıxara bilər və tövhid əhlindən heç kəs cəhənnəmdə əbədi qalmayacaq. Əhl-i sünnə belə deyir. Hədə əhli barəsində Əhl-i sünnə deyir ki, Allah subhanahu teala günahkarı bağışlaya bilər və böyük günah sahibini cəhənnəmdən çıxara bilər və cəhənnəmdə böyük günah sahibi, bu, yəni tövhid əhlindən heç kəs cəhənnəmdə əbədi qalmayacaq. Amma xavariclər isə o bircə o hədə dəlillərini götürürlər, deyirlər ki, yox, Allah mütləq ona əzab verməlidir, Allah onu bağışlaya bilməz və o cəhənnəmdə əbədi qalacaq. Niyə? Çünki bir tək bu dəlilləri götürüb, o birisi dəlilləri, yəni vəid hədə dəlillərini götürüb, hansı ki orada Allah Teala deyir ki, kim mömini bilərəkdən öldürərsə o cəhənnəmdə əbədi qalacaq. O birisi dəlilləri tərk etdiklərinə görə ki, hansı ki orada Allah deyir ki, yəni innallaha la yəğfiru əyyü şərkə bihi və yəğfiru mədunə zəlikə limən yəşə. Həqiqətən Allah ona şərik qoşulmasını bağışlamaz və bundan qeyrisini dilədiyi şəxsə bağışlayar. Yəni bir hissəsini götürürlər, o birisi hissəsini tərk elədiyinə görə. Əhl-i sünnə və cəmaat isə onların ikisini də cəm edirlər və deyirlər ki, Allah Teala deyir ki, yəni Allah Teala günahkarı bağışlaya bilər və böyük günah sahiblərini cəhənnəmdən çıxarda bilər və cəhənnəmdə tövhid əhlindən heç kəs əbədi qalmayacaq. Və vəid dəlillərində də deyirlər ki, Allah Subhanahu Teala öz vədinə xilaf çıxmır. Əgər quluna bir şeyi vəd eləyərsə, Allah Subhanahu Teala'nın vədinə görə bunu yerinə yetirir. Çünki o öz xəbərində sadiqdir, hansı ki öz vədinə xilaf çıxmır. Əhl-i sünnə və cəmaata görə, yəni çünki onlar dəlillərin hər birini cəm edirlər və Allaha həm də ümid və qorxu ilə
ibadet edirlər. Onların arasında nə eləmirlər? Fərq qoymurlar. Eləcə də Əhlüsünnə və Cəma Lə İləhə İllallahın, yəni Lə İləhə İllallahın fəziləti və onun şərtləri barəsində olan dəlillərdə də orta yoldadır. O Lə İləhə İllallah barəsində dəlillər varid olub ki, kimin axır kəlamı Lə İləhə İllallah olarsa cənnətə girər və kimin Lə İləhə İllallah deyərsə Allaha ixlasla Allah Subhanahu Taala onu cəhənnəmdən cəhənnəmə haram edər və eləcə də o yəni murciələr bu hədisləri götürürlər. Kim Lə İləhə İllallah deyirsə böyük günah sahibləri də olana birbaşa deyirlər cənnətdədir. Amma Əhlüsünnə və Cəmaa bu barədə olan yəni dəlilləri cəm edirlər, deyirlər ki, yəni və xavariclər də o birisi və dəlillərin, ya hədə dəlillərini götürürlər. Lə İləhə İllallah deyən insanın belə deyirlər ki, o nədir? Əbədiyyən cəhənnəmdədir. Amma Əhlüsünnə və Cəmaat bu Lə İləhə İllallahın fəziləti və onun şərtləri barəsində olan dəlilləri cəm edirlər və deyirlər ki, Lə İləhə İllallah cənnətin açarıdır, İslamın ayinidir, İslamın şiarıdır və tohid kəlməsidir və kim Lə İləhə İllallahı haqları var, hüquqları var, Lə İləhə İllallah bir açardır. Kim o açarın dişi ilə dişli bir açar gətirir və hər bir açarın dişləri var və kim açarı dişli açar gətirərsə, qapını açar, dişli açarın dişi olmazsa qapı açılmaz. Ona görə deyirlər ki, Lə İləhə İllallah, yəni Lə İləhə İllallah var ki, insanı cəhənnəmə girməkdən qurtarır və Lə İləhə İllallah var ki, insanı cəhənnəmdə əbədi qalmaqdan qurtarır. Kim Lə İləhə İllallah deyib şərtlərini, vaciblərini, rükunlarını yerinə yetirərsə, cənnətə hesabsız, əzabsız girəcək. Kim Lə İləhə İllallah deyərsə və bəzi şərtlərində, rükunlarında müxalif olarsa və naqisliyi baş verərsə, açarın, yəni bütün dişlərini gətirməzsə, o insan cəhənnəmə girər və cəhənnəmə girsə belə orada əbədi qalmayacaq. Orada əbədi qalmayacaq. Yəni bu da Əhlüsünnə və Cəmaatın minhəci deyib, yəni bütün bu barədə olan dəlilləri ümumiyyətlə neynirlər? Əhlüsünnə və Cəmaat cəm edir. Sonra Əhlüsünnə və Cəmaata görə Əhlüsünnə və Cəmaatın minhəcindəndir ki, hər zaman yəni mütəşabih ayələri möhkəm ayələrə qaytarmaqdır. Allah Subhanahu və Taala buyurur ki, "Huvəllazi enzel aleykel kitabe minhu ayatun muhkematun hunna umul kitabi və uxra mutəşabihat." Kitabı sənə nazil edən odur. Ondan elə ayələr var ki, möhkəm ayələrdir. Möhkəm, yəni özü özlüyündə mənası başa düşülən. Onlar kitabın anasıdır, yəni əslidir. Başqalar isə mütəşabihdir. Mütəşabih nədir? Özü özlüyündə başa düşülmür, yalnız möhkəmə qaytarmaqla başa düşülür. فَأَمَّا الَّذِينَ فِي قُلُوبِهِمْ زَيْغٌ فَيَتَّبِعُونَ مَا تَشَابَهَ مِنْهُ ابْتِغَاءَ الْفِتْنَةِ وَابْتِغَاءَ التَّأْوِيلِ. Qəlblərində əyrilik olanlar mütəşabih olanlara qayıdırlar. Nəydən ötürü? Fitnə istəməkdən ötürü və onu yozmaqdan ötürü. وَمَا يَعْلَمُ تَأْوِيلَهُ إِلَّا اللَّهُ. Onun təvilini, mənasını Allahdan başqası bilmir. Elmdə rasıx olanlar isə deyirlər ki, kullu min indi rabbina, onların hamısı Rəbbimiz tərəfdəndir. Və mən yəzzəkkəru illə ulul əlbəb, yalnız ağır sahibləri dərk edib düşünərlər. Deməli, bu ayədə Allah subhanahu wa ta'ala buyurur ki, kitabın yəni bir hissəsi möhkəmdir, bir hissəsi mütəşəbihdir. Burada məna odur ki, yəni möhkəm özü özlüyündə başa düşülən, mütəşəbih isə yalnız başqasına qaytarmaqla başa düşülən. Yəni, ümumiyyətlə, Quranda üç yerdə varid olub ki, yəni, üç yerdə deyəndə Quranda Allah subhanahu wa ta'ala bir yerdə deyir ki, Quranın hamısı möhkəmdir. Yəni, məsələn, Allah subhanahu wa ta'ala buyurur ki, əlif, ləm, ra, kitabun uhkimət əyətuhu thumma fussilət min lədun həkimin xabir. Əlif, ləm, ra, yəni, hakim və xəbərdar olan Allah tərəfindən ayələri möhkəmləşdirilmiş, sonra da ətraflı izah edilmiş bir kitabdır. Burada Allah Taala buyurur ki, yəni ayələrin hamısı Quranın hamısı möhkəmdir. Başqa ayədə buyurur ki, Allahu nəzzələ əhsənəl hədisi kitabən mütəşəbihən. Məsəniyə təqşəirru minhu cürudu ləzine yaxşavna rabbəhum. Thumma təlinu cürudu hum və qulubu hum ilə zikrillə.
Zalika hudallahi yehdi bihi men yeşâ'u ve men yudlilillah mâ lehum min hâd. Allah Teala buyurur ki, Allah sözün en güzelini bir-birinə bənzəyən və təkrarlanan kitab kimi nazil etdi. Rəbbindən qorxanların ondan dərləri ürpəşər. Sonra isə Allahı yad etməklə dərləri və qəlbləri yumşalır. Bu Allahın hidayətidir, onunla istədiyini doğru yola yönəldir. Allah zəlalətə saldığı şəxsə isə yol göstərən olmaz. Yəni, Abdurrahman bin Seyyid Rahimullah qavaiddə buyurur ki, yəni Qur'anın hamısı bir etibarla möhkəmdir və başqa bir etibarla hamısı mütəşabihdir. Və başqa bir etibarla, üçüncü etibarla yarısı möhkəmdir, yarısı mütəşabihdir. Allah subhanahu ta'ala hər üç vəsf ilə Qur'anı vəsf edib. Birinci möhkəm olduğu ilə vəsf edib. Mənası odur ki, yəni Qur'an yəni ən mükəmməl şəkildə, ən müntəzəm şəkildədir. Onun xəbərlərinin hamısı haqq və sadiqdir. Onların arasında heç bir ixtilaf və ziddiyyət yoxdur. Əmirlərinin hamısı xeyir, bərəkət və islahdır. Qadağalarının hamısı şər, zərər, rəzil əxlaqlarla, pis əməllərlə əlaqəlidir. Bu, Quranın möhkəm olmasıdır. O ki, qaldı Allah subhanahu wa ta'ala onu mütəşəbih olaraq vəsf edib. Quranın hamısı mütəşəbihdir. Yəni ki, bir-birinə bənziyir. Gözəllikdə, sidqdə, haqda və faydalı mənalar gəlməkdə, hansı ki, o ağılları təmizləyir, qəlbləri saflaşdırır, halları düzəldir və onun ləfsləri ən gözəl ləfslərdir, mənaları ən yaxşı mənalardır. Üçüncü vəsf isə, yəni bəzisi mütəşabihdir, bəzisi möhkəmdir. Yəni, burada da mənası odur ki, bir hissəsi, özü özünündə başa düşülür, aydındır və bir hissəsi başa düşülmür və elm gətirənlər isə hər birinə iman gətirirlər və nəyə, nə möhkəmdirsə ona iman gətirirlər, nə mütəşabihdirsə onu möhkəmə qaytarıb mənasını başa düşürlər. Bununla da həmin mütəşabih də möhkəm olur və deyirlər ki, bunların hamısı Rabbimiz tərəfindəndir. Amma bir yerdə mütəşabih olan və başqa yerdə möhkəm ayə onu neyləyir? Onu izah edir və işgəl aradan qalxır. Bir də ki, Əhl-i Sünnə və Cəmaata görə mütləq olaraq mütəşabih deyilən bir ayə yoxdur. Yəni, Quranda mütləq mütəşabih yoxdur. Mütləq mütəşabih odur ki, yəni, heç mənası bilinməsin. Yəni, belə bir ayə yoxdur. Kim belə deyərsə, o zındıqdır. Yəni, Quranı Allah Taala nazil edib ərəb dilində və əmr edib ki, onu düşünək, tədəbbür eləyək, başa düşək. Əgər orada mütəşabih varsa, yəni mənası bilinməyən hər hansı bir ayə varsa, bu o deməkdir ki, Allah Taala insanları gücü çatmayacaq şeydə mükəlləf edir. Və bir də ki, məsələn, burada ayədə iki yerdə dayanmaq caizdir. İkisi də sələflərdən vardır o. Allah Taala deyir ki, fikir verin, deyir ki, وَمَا يَعْلَمُ تَعْوِيلَهُ إِلَّا اللَّهُ Onun təvilini Allahdan başqa heç kəs bilmir. Yəni, təvildən İki dənə məna qəsd olunur. Birincisi təfsir mənası, ikinci həqiqəti. Sələflər burada da dayanıblar. Burada da dayanıblar. Fə əmməllədiyə fi qulubihim zəqin fəyəttəbiyinə mən təşəbbühü min hübtiqal fitnə hübtiqal təvili. Qəlblərində əyrilik olanlar, mütəşabih olanlara tabi olurlar ki, fitnə və təvil etsinlər deyə, yozsunlar yerə deyə. Allah da Allah buyur ki, və mən yəlimu təvilahu illallah. Onun təvilini Allahdan başqa heç kəs bilmir. Burada deyananda təvildən məqsəd, yəni onun həqiqətini və keyfiyyətini Allahdan başqa heç kəs bilmir. Məsələn, Allah subhanahu taala sifətlərinin həqiqətini, keyfiyyətini Allahdan başqa heç kəs bilmir. Cənnət nemətlərinin sifətlərini və keyfiyyətini Allahdan başqa heç kəs bilmir. Cənnətdə elə nemətlər var ki, nə gözlər görüb, nə qulaqlar eşidib, nə də heç bəşərin ağlına belə gəlmir. Bunların həqiqətini Allahdan başqa heç kəs bilmir. Və rasixun fil ilmi yəquluna əmənnə bihi kullun min ində rabbina. Və ilmdə rasix olanlar, möhkəm olanlar deyirlər ki, biz bunların hamısına iman gətirdik, hamısı Rəbbimiz tərəfindəndir. Bir burada deyanırsan, burada deyananda təvildən məna nədir? Təvildən məna həqiqətidir. Bir də burada deyanıb sələflər ki, və mən yəlimu təvilahu illallah və rasixun fil ilmi.
onun təvilini Allah'dan və elmdə rasix olanlardan başqa heç kəs bilmir. Burada deyəndə isə təvildən məqsəd mənasıdır. Yəni onun mənasını Allah bilir və bir də özlərinə elm verilən şəxslər verir. Bu da nədir? Quranda olan bütün dəlillər, hətta sifət ayələrinin mənaları belə bilinir. Cənnətdəki nimətlərin mənaları belə bilinir. Quranda elə bir şey yoxdur ki, mütləq olaraq, yəni mütəşabih olsun. Necə ki, bidət əhli deyir ki, Quranda mütəşabih, mütləq mütəşabih var, hansı ki, onun mənasını Allahdan başqa heç kəs bilmir və onu da şey eləyirlər, gətirirlər ki, Allahın sifətləridir və deyirlər ki, Allahın sifətlərinin mənasını Allahdan başqa heç kəs bilmir və bunlara mufavvidə deyilir. Yəni, sifətlərin mənasını Allaha həvalə eləyirlər. Bəz deyirlər ki, onlar zahiri deyil. Yəni, çünki Quranın zahiri dəlalət edirək mənalar var. Ər-Rəhmənu ələr arş istəvə, Rəhmən arşə istiva etdi. Ərəb dilində istiva yüksəldi deməkdir. Bunlar deyirlər ki, yəni, bunun zahirini götürmürük. Zahiri deyil, zahiri küfürdür. Yaxşı, mənası nədir? Deyir ki, mənasını Allah bilir. Bu, mütəşabih ayədir. Yəni, bu, sələf salihin yoluna uyğun deyil, sələf salihin yoluna ziddir. Yəni, bu, o deməkdir ki, Allah subhanahu taala Quranı nazil edib və əmr etməyi tətəbbür edib və Quranda ən böyük şey də Allah subhanahu taala ad və sifətlərini tanımaqdır. Hansı ki, Allah subhanahu taala bizi yaradıb ki, onu tanıyıb, ona ibadət eləyək. Yəni, Allah məxluqatı nəyədən ötürü yaradıbsa, o barədə Allah taala məxluqatı cahil eləyib. Bu, həm Allahın hikmətinə, həm Allahın fəsahətinə, həm Allahın qüdrətinə, həm Allahın yəni iradəsinə nədir, tənədir. Ki, həm də ki, Quranın açıq aydın olmasına, bəyan olmasına, hər şeyi izah etməsinə və onu düşünüb daşınmaq, onu düşünənlərin, yəni ağıl sahiblərin olmasına bütün bu söz nədir, ziddir. Əgər bu sözü götürsək, gələk bütün o ayələri neyniyək, ləğv eləyək. Quranda mütləq olaraq mütəşabih yoxdur, mütəşabih nisbidir. Yəni, bir nəfər başa düşürsə, düşmürsə, o demək deyir ki, ümmətdə elə bir şəxs yoxdur ki, onu başa düşməsin. Mütləqdir ki, ümmətdə hər şey var. Məsələn, İbn Abbas radiyallahu anh deyir ki, mən onların başa düşənlərdən biriyəm. Və Mücahid deyir ki, mən deyir, Quranı deyir, başdan ayağa İbn Abbasa oxudum. İbn Abbasa əvvəldən axıra qədər oxudum və bir-bir hər ayədə diyandım və deyir, onun mənasını soruşdum. Heç gəlmədi ki, yəni İbn Abbas deyir ki, ay, yox, bunun mənasını Allahdan başqa heç kəs bilmir, yox, bu mənada soruşma. Ola bilsin ki, deyə bilərsiniz ki, yaxşı, siz deyirsiniz ki, Quranda mütləq olaraq mütəşabih yoxdur. Yəni, bütün sözlər, kəlmələr Quranda mənası açıq aydın başa düşülür, çünki Allah Taala ərəb dilində nazil edib. Ola bilsin, deyə bilərsiniz, yaxşı. Elə, yaxşı, mənası, yaxşı. Əlif, ləm, mim, mənası nədir? Əlif, ləm, ra, mənası nədir? Kəf, hə, yə, ayn, sad, mənası nədir? Ta, ha, mənası nədir? Necə cavab verirsən? Bunların mənası nədir? Sən deyirsən ki, Quranda elə bir kəlmə yoxdur ki, onun mənasını bilməyən olmasın əhlüsünnə və cəmaata görə. Amma belə ayələr var. Bunların mənası nədir? Hə, cəmaat, necə cavab verirsiniz? Sizi ilə nə? Məllim, mən bu sualı axıra saxlamışdım, onu özür dediniz. Ayaz. Deməli, məllim, bu belə gəlir ki, bu Allahla işarələr də Allahın işarələridir. Hansı ki, bizə qoymayıb, yəni onun izahını verməyib. Onda deməli, əhlüsünlə deməyi ki, yəni Quranda başa düşünməyən bir ayə yoxdur, onda səhvdir, hə? O ayə də öyle, qardaş. Bir kəlmə yoxdur, o səhvdir, hə? Yox, o düz deyil, hə, indi. Yətərdir, denədir. İbarəyə düzəd, bir açıq denən. Yəni, mən elə bilirəm ki, orada deyir ki, bu Allahın qoyduğu bir işarələrdir. O ayrı məsələdir, o ayrı məsələdir. Qoyduğu işarədir. Mənası nədir? Söhbət o da ağıl. Mənasını da mənə elə gəlir ki, biz dururuq da burada. Deməli, əgər burada durursansa, Allahın ad və sifətlərində də dura bilərsən də.
Yəni Allah harda deyib durmaq lazımdır, deməli durmaq lazımdır. Harda sən deyib ki, durmaq lazımdır. Sən burada deyirsən, dururam, mən də deyirəm ki, ağlı dəlillər. Ağlı dəlillər, yəqin ki, şəhri dəlillər məsələsinə qayıtmaq lazımdır. Bu. Yox, yox, cavab verəmədim. Bir də dəlili burada sən bağladı. Elhamdülillah. Əgər biri desə ki, sən əlif, ləm, mimin mənası nədir? Sən də desən ki, yaxşı, əlif, bə, tə, fə, cim, ha, xa, bə, tə, si, mim, bunların mənası nədir? Əhl-i sünnə və cəmaat deyir ki, Quranda mənası bilinməyən kəlimə yoxdur. Bunları isə əlif, ləm, mim, kəf, hə, yə, ayn, sad, bunlar kəlimə deyil, bunlar hərflərdir. Bütün lüğətlərdə bilinir ki, məna kəlimələrdə olur, hərfdə məna olmur. Hərflər birləşib kəlmə alınanda o kəlmənin mənası əmələ gəlir. Amma hərf olaraq götür Azərbaycan məsəl üçün dilinin hər əlifbasını gəlmədiyinə ki, ə, bə, tə, sə, bunların mənası nədir? Nə deyəsən? Deyəsən ki, qardaş, hərfin də mənası olur. Hərf hərfdir də. Hərf hərfdir, hərfin də mənası var. Hərflər birləşib cümlə alınanda o kəlmə alınanda o mənası olacaq. Quranda müteşabih kəlmə yoxdur. Mütləq müteşabih kəlmə yoxdur. Məqsəd burada kəlmədən söhbət gedir. Allahın sifətləri kəlmələrdir. Ər-Rəhman ələr-Ərş istəvə. Rəhman hər şey yüksəldi. Mən mənəkə ən təsküdə limə xələqdu bir yedi. Sənə iki əlimlə yaradana səzə etmək nə mənə oldu? Sən Quranda belə bir kəlmə gətirə bilməzsən ki, o mənası bilməzsən. Amma sən dediyin ki, yaxşı, bunların mənası nədir? Bunlar kəlmələr deyil, axı, bunlar hərflərdir. Hərfdir, özdə hərf kimi də gəlib. Ələm oxumursan ki, oxuyursan ki, əlif, ləm, mim. Ərəb dinində o hərflərin özün adı var. Əlif, ləm, mim kimi oxuyursan, hərf kimi oxuyursan. Kəf, hə, yə, ayn, sad, kəhə, yasla oxumursan ki, hərf kimi də oxuyursan. Aydın oldu. Bəli. Ondan sonra başqa sual gəlir. Yaxşı, o deyir ki, yaxşı, bu hərfləri zikr eləməkdə Allahın məqsədi nədir? Deyir, hə, bu şey başqa məsələdir. Bu bizim söhbət elədiyimiz məsələdir. Onda sənə cavab verərəm ki, bu hərfləri zikr eləməkdə Allahın məqsədi nədir? Bu barədə alimlər ixtilaf ediblər ki, bu hərfləri niyə görə Allah Taala zikr eləyib? Bəzisi deyib ki, Allah Taala müşriklərə meydan oxuyub ki, məsələn, Quran bu hərflərdəndir, siz də əgər bacarırsasa, bu Quran kimi bir şey gətirin. Bu şey başqa mövzudur. Amma demək ki, Quranda müteşabih ayə var və bu hərfləri mənə dəlil gətirmək, mənə bununla inkar eləmək bu ketmir. Çünki bu hərflər hərfdir. Bunlar kəlmə deyil ki, bunların mənası olsun. Aydın oldu məsələ, qardaşlar. Deməli, bəli, elhamdülillah. Deməli, hava və zeyqəhli müteşabih ayələrlə dəlil gətirirlər. Niyə görə? İki səbəbə görə. Birinci, fitnə eləməkdən ötürü ki, yəni özünün ətbalarını elə göstərsinlər ki, güya bunlar dəlillərə tabi olurlar. İkincisi isə onu təvil eləməkdən ötürü, yozmaqdan ötürü mənasının yəni vermədiyi mənaya yozaraq öz havalarına müvafiq olsun deyə fəhimdə düzgün yolu işlətməyərək. Ona görə İbn Kəsir rahimehullah buyurur ki, innəmə yaxuduna minhu bil mütəşabih. Ondan yalnız mütəşabihi götürürlər. Hansı ki, onu təhrif eləyə bilirlər özlərinin fasid məqsədlərinə uyğun və ona elə başa düşsünlər deyə. Niyə? Çünki ləfsi ehtimal eləyir həmin mənayı yozmaqlarına. Amma möhkəmə gəldikdə isə, yəni ona heç bir yolları yoxdur, çünki onların hüccətini kəsir. Deməli, növbəti qayda Əhl-i sünnə və cəmaatın növbəti mənhəzi. Əhl-i sünnə və cəmaat etiqad edir ki, şərii dəlillər heç vaxtı bir-birinə zid gəlmir. Kim etiqad edərsə ki, kim elə zənn edərsə ki, şərii dəlillər bir-birinə zid gəlir, bu ya elminin naqis olduğuna görədir, ya da zəhninin fasid olduğuna görədir. Əhl-i sünnə və cəmaata görə şərii dəlillər bir-birinə zid deyil.
Çünkü Allah Teala buyurur ki: "Efele yetedebberunel Kur'an ve lev kana min indi gayrillah la vecedu fihi ihtilafan kesira." Onlar Kur'an'ı tedebbür etmirlər mi? Əgər o Allahdan qeyri tərəfindən olsaydı, onda çoxlu ixtilaflar tapardılar. Bu ayənin əks məfhumu odur ki, Kur'an'da ixtilaf yoxdur, çünki o Allah tərəfindəndir. Allah Teala buyurur ki: "Ve men yantiqu anil hava in huwa illa vahyu yuha." O öz havasından danışmır, həqiqətən o ona vəhy olunan bir vəhidir. İbn Hazm rahimehullah buyurur ki: "Və bizim dediyimizin səhihliyini o bəyan edir ki, hansı ki biz dedik ki, Quran və Peyğəmbər sallallahu əleyhi və səlləmin kəlamının dəlilləri arasında heç bir şey yoxdur, ziddiyyət yoxdur və eləcə də Peyğəmbər sallallahu əleyhi və səlləmdən varid olan feillərin arasında heç bir, yəni nə Quran, nə Peyğəmbər sallallahu əleyhi və səlləmin kəlamı, nə də feilləri arasında heç bir ziddiyyət yoxdur." Allah subhanahu wa ta'alanın bu sözü dəlalət edir ki, Allah Taala peyğəmbəri barəsində xəbər verir ki: "Və mən yəntiqənil hava in huva illə vahyu yuha." O öz istəyindən danışmır. O hamısı nə idi? Vəhidir. Yəni əgər hamısı vəhidirsə, istəyir Quran, istəyir sünnə, Allah tərəfindən gəlibsə, burada ziddiyyət təşkil edə bilməz. Çünki ziddiyyət təşkil etsəydi, nə olardı? Allahdan qeyrisi tərəfindən olardı. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də deyir ki, Quran nazil olmayıb ki, bəzisi bəzisini təkzib etsin. Quran bəzisi, bir hissəsi, başqa bir hissəsini təkzib etməkdən ötürü nazil olmayıb. Əksinə, bir-birini təsdiqləyib, təsdiqləməkdən ötürü nazil olub. Ondan bildiyinizi, başa düşdüyünüzü ona əməl edin, mənasını bilmədiyinizi isə nəyiniyin? Onun mənasını bilənə qaytarın. Elm əhlindən soruşun. Demədi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm mənasını bilmədiyinizi Allaha həvalə edin. Çünki onun mənasını bilməsiniz. Peyğəmbər sallallahu əleyhi və səlləmin deməyi də ki, mənasını bilmədiyinizi elm əhlinə qaytarın. Onun mənasını biləndən soruşun. Dəlildir ki, Quranda yəni mütləq mütəşabih yoxdur. Mütləq mütəşabih yoxdur. Nisbidir, mütəşabih nisbidir. Bir nəfər bilmirsə, mütləq ümmətdə onu bilənlər var. İmam Şafi buyurur ki, bilmək lazımdır ki, Allahın əhkamları, sonra Peyğəmbər sallallahu əleyhi və səlləmin əhkamları ixtilaf etmir, fərqli deyil. Hamısı bir misal üzrədir. Və eləcə də İbn Xüzeymə deyir ki, "Lə ərifu ənəhu ruviyə ənin-nəbi sallallahu əleyhi və səlləmə hədisən bisnədin sahihin mütəvəddən." İbn Xüzeymə rəhməhullah buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləmdən iki səhih isnadla bir-birinə zidd olan iki hədis deyir, bilmirəm. Belə bir şey yoxdur. Mümkün deyil ki, iki hədis vardı olsun, ikisinin də isnadı səhih olsun və bir-birinə zidd olsun. Kimdə belə bir hədis varsa gətirsin, mən onların arasını cəm edirəm. Göstərirəm ki, yəni bu ixtilaf, bu ziddiyyət sənin beynindədir. Elminin naqisliyindədir. Əslində, bunları cəm etmək mümkündür. Növbəti mənhət, növbəti metod, əhlüsünnə və demək, bu nə idi? Yəni, Quranın və sünnənin dəlilləri arasında nə Quran Quranı təkzib edir, nə sünnə sünnəni təkzib edir, nə Quran sünnəni təkzib edir, nə də sünnə Quranı təkzib etmir. Hamısı bir-birini nəyiniyib təsdiqləyir, çünki kullun min indillə. Çünki hamısı Allah qatındandır, Allah tərəfindəndir. İstəyir Quran olsun, istəyir nə olsun? Sünnə. Allah Teala buyurur ki: "Və lev kana min indi gayrillah la vecedu fihi ihtilafan kesiran." Əgər o Allahdan qeyrisi tərəfindən nazil olsaydı nə olardı? Orada çoxlu ixtilaflar tapardılar. Bu da Əhlüsünnə və Cəmaətin nə idi? Etiqadıdır. Növbəti metod Əhlüsünnə və Cəmaət əhəd xəbərlərlə, əgər əhəd xəbərlər səhih olarsa, həm etiqad babında, həm də ayinlər, əməllər babında onunla hüccət gətirirlər və əməl edirlər. Əhlüsünnə və cəmaatın qaydalarındandır ki, əhəd hədislər, əhəd xəbərlər elm və əməl bildirir. Əgər əhəd hədislərin isnadı səhidirsə və ümmət onu qəbul edirsə və xəbəri varid olubsa, əhəd hədislər həm
elm bildirir, həm də əməl bildirir. Bidət əhlinə müxalif olaraq ki, onlar deyirlər ki, əhəd hədisləri ancaq əməli vacib eləyir, elmi vacib eləmir. Necə ki, deyir ki, zənihumul əhədi yufidul əməl ləl-ilmə, ləkin indəhu zannu həsən. Necə ki, Cüveyni deyir, özünün o məşhur varaqat usulundakı ikinci növ əhəddir deyir, yücubul əməl deyir, əməli gərəkdirir, lakin elmi gərəkdirmir, lakin zən hasil olur onda. Amma əhlüsünə və cəmatın ehtiqadına görə əgər əhəd xəbərlər səhiddirsə, ümumiyyət onu qəbul eləyibsə və xəbəri bizə gəlib, yollarla gəlib çatıbsa, o həm elm bildirir, həm də əməl bildirir və sələflər heç vaxtı, yəni Quran və sünnənin arasında nə usulda, nə də furuda ayırmazdılar. Onlarda ibrət yalnız hədisin sihhəti və sabitliyi idi. Əgər sünnə sabit olardısa, onu qəbul eləmək vacibdir və onunla dəlil gətirmək vacibdir və bununla onlar mütəvatirlərin və əhədlərin arasında fərq qoymurlar. Və əhlüsünnə və cəmat artıq əhəd xəbərlərlə həm ehtiqadlarda, həm də əhkamlarda hüccət gətirməyə icma ediblər və onların icmalarını da bir neçə alim zikr eləyib. Və bu icmanı nəqd edənlərdən biri də İmam Şafidi rahimehullah və Şeyxül İslamdır rahimehullah. O zaman necə ki deyir ki, İmam Şafii və hədə mimmə ittifiq alihi sələful ümmə və əimmətul İsləm. Bu deyir, yəni ümmətin sələflərinin və İslam ümmətinin üzərində ittifaq elədiyi məsəldir ki, ənəl xəbərə sahih məqbul müsaddəq bihi fi cəmi əvvəbil ilm. Ənəl xəbərə sahih, həqiqətən səhih xəbər məqbuldur, elmin bütün bablarında təsdiqlənir və məqbul olunur. Və burada elmi məsələlərlə xəbəri məsələlərin arasında fərq yoxdur. Və xəbər də hər hansı bir bablardan bir babda istəyir usul olsun, istəyir furu olsun, əhəd olduğuna görə, təkin xəbəri olduğuna görə rədd olunmur. فَإِنَّ هَذَا مِنْ مُحْدِثَاتِ اَحْلِ الْبِدْعَ الْمُخَالِفَ لِلْسُنَّةِ وَالْجَمَعَةِ Həqiqətən bu, bidət əhlinin, əhl-ü sünnəyə və cəmata müxalif olanların bidətindəndir, yeni çıxartdıqları şeylərdəndir. Şeyxül İslam İbn Teymiyyə sözüdür, Cavab İtiradatül Müsriyyə alə Futiyyə Həməviyyə kitabında deyir. Eləcə də İbn Qeym, rahimullah, icmanı zikr edir ki, yəni əhl-ü sünnə və cəmata görə əhəd xəbərlər həm ehtiqadı babda, həm də əməl babında məqbuldur mütəkəllimlərə müxalif olaraq, zidd olaraq. Çünki mütəkəllimlərə görə nədir? Əhəd hədislər yalnız və yalnız əməli məsələlərdə götürülür, fikhi furu məsələlərində götürülür, amma ehtiqad məsələlərində əhəd hədislərə ehtimad olunmur. Mütəvatir və əhədin mənası nədir? O da inşallah gələn dərsdə zikr edəyərik ki, mütəvatir və əhədin mənası nədir?